İşğal olunmuş torpaqlarımızın azad olunması uğrunda gedən döyüşlərdə düşmən böyük itkilər verməkdədir. Artıq vəziyyət o həddə çatıb ki, Xankəndindəki xəstəxanalarda yer tapılmır. Tibbi ləvazimatları və qan ehtiyatı azaldığı üçün ölkə üzrə hər kəs səfərbər olub. Ancaq Dağlıq Qarabağdakı xəstəxanalar yaralı ermən əskərlərlə tam dolub. Xəstəxanaların dəhlizlərində belə yaralı və meyid əlindən tərpənmək olmur. Erməni hərbiçilərinin meyidləri yük maşınları ilə hospitallara çatdırılır. Yerevana gətirilən yaralı əskərlərin sayının durmadan artması itkilərin nə qədər böyük olduğundan xəbər verir. Erməni qadınlar isə xəstəxanalar qarşısında oturub, ölən erməni əskərlər üçün ağlayır. Qeyd edək ki, sentyabrın 27-sindən bugün səhər saatlarına dək düşmənin 2300 nəfərə dək canlı qüvvəsi məhv edilib və yaralanıb. 130-a dək tank və zirehli texnikası, 200-dən artıq ağır artilleriya, yaylım ateşli raket sistemleri, mina atan, 25 dək hava hücumundan müdafiə vasitələri, 6 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 5 silah sursat ambarı, 50-yə dək tank əleyhinə vasitələr, 55 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Hazırda bütün cəbhə boyu hərbi əməliyyatlar davam edir.